Son dövrlər ölkəmizdə könüllü olaraq vaksin olanların sayı çoxalıb. Şəhər və rayon mərkəzləri ilə yanaşı kənd və qəsəbələrdə də böyüklərlə birlikdə, uşaqlarda da peyvəndlənmə prosesi davam edir. Əməkdaşlarımız peyvəndin aparıldığı Tovuz rayonunun Eyyublu kənd ailə sağlamlıq mərkəzində, Vaxtafa rayon Zəlimxan kənd həkim məntəqəsində olub. Qeyd edək ki, hər iki tibb müəssisəsində artıq böyüklər arasında 3-cü doza vaksinin vurulması prosesi davam etdirilir. 3-cü dozaya gəlmişəm özüm. İkincinin vaxtı bitir, ona görə üçüncü gəlmək ki, bu üzüm üçün xeyirdir. 6 ay yəni bitirdir. Hər kəsi dəvət edirik ki, vurulsun, özləri üçün xeyirlidir. Kənd sakinləri müntəzəm olaraq müraciət edirlər. Birinci, ikinci dozalardan sonra üçüncü dozada vurulur insanlara. Çox yaxşıdır, yoluxma azdır. Vaksinlərimiz vaxtı-vaxtında olunduğuna görə yaxşı gedir işlər. Sağ olsunlar, yaxşıdırlar. Xəstələri müayinə eləməklə bərabər əsas işimiz vaksinasiyadır. Xalqımızın, kəndimizin, obamızın, cəmaatının. Biz indi üçüncü vaksinini vururuq. Bunlar üçüncü vaksin, ikinci vaksindən 5 ay keçəndən sonra icazə verilib. Bu vaksinlə bərabər eyni vaxtda mövsümü qrip vaksini də vurulur. Qrip vaksinindən o vaksinin arasında heç olmasa 20 gün, 1 ay müddət olmalıdır. Həmin vaksinində eyni vaxtda vurmaq olmaz. Xəstə uşaqlara peyvənd olmaz. Sağalandan sonra həmin onların da peyvəndinə məşğul olur. Mövsümü xəstəliklərdən qrip yayılıbdır əhali arasında. Bundan da əlavə COVID-19 dediyimiz də var. Omikron da gəlibdir, respublikada var. Bununla bağlı biz profilaktik əhali arasında peyvəndləmə aparırıq. Həm böyüklər arasında, həm kiçiklər arasında da bu xəstəliyin də qarşısını almaq ancaq peyvənd olmaqla qarşısını ala bilərik. Bildirək ki, COVID-19 ilə birlikdə ailə sağlamlıq mərkəzlərində mövsümü qripə qarşı da peyvəndləmə aparılır. Şəmistan Fikrətli, Kamran Əskiparalı, Dünya TV.